Belə bir atalar sözü var ki, qızın sümbülünə su damcılayır. Qızın sümbülü dediyi hara nəzərdə tutulur? Filmrə. Ağzınıza gələn işiniz olsun. Ağlıma gəlsin deyim. Bəlkə üzündən deyim. Bəlkə. Üzündən. Yox, indi deyəcəm. Kolası. Bizdə də yox. Kolası. Nə olar ya? Sən yenə maçım. Nə bilim bu. Nəsə orada da görürsən. Hə, bura başdan ayağa dəlixanaymış ki. Qızın sümbülündən su damcı deyir. Belə bir atalar söz var. Qızın sümbülü dediyi də harası deyir? Qızın sümbülündən su axır. Su axır. Harasından su axa bilər? Mənə gözündən axır da su. Başqa yerdən axmaz. Başqa yerdən... Yəqin ki, gözündən axar da başqa yerindən axmaz. Başqa yerindən su axmır elə bil ki. Başqa yerindən su axmır. Başqa yer fikirləşdə hara ola bilər, qulaq ola bilər. Qan gələ bilər də qulaqdan. Su gəlmir axı. Amma başqa yerdən yəni başqa şey gedir. Su gəlmir. Böylərin sözüdür. Harasında? Harasında sümbülündən, yəni... Sümbül o deməkdir ki, yəni ən təmiz qızdır da təmizliyə deyilir sümbül. Başqa cürə fikirləşmə olar. Təmizliyə. Başqa, məsələn, başqa cürə də yora bilərsiniz. Bayanım! Amma ki, sümbülündən su axmaq odur ki, ən təmiz, təmizkar. Elə biləsin. Okey. Mərtəqli bir cavab. Etik olamaz o. Məsələ səsində. Yəqin ki, burnumla. Rəqə olamaz. Bura bax, hey! Mərifətli danış. Rəqə olamaz. Başqa sizə nə var? Qrip ola bilər, yəni. Qurban qədər. Amca üçün qədər. Sən nə olacaq? Etik deyil, proslarımın bebe istəmi. Qrip deyə. Ağla bir şey gəldi ama. Demeyeceğim. Ben de kalsın diyeyim. Ben şimdi... Şimdi dalga bir yayın ki... Kalsın. Yaxşıdır. Sizə nə olur? Ağımda içində çox şükür. Sinəsində bax bir qaş qaldı. Sinəsində damcılıyır. Arada bir sual təşəllidir. Qızın sümbülündən su damcılıyır. Sizcə qızın sümbülü deyilir arası. Saçınlar, saçınlar. Başqa nə var? Başqa sonra... Başqa çalmayacaq. Bir şeylə gələcək. Deyirəm, hay bacı! Bəlkə dədə baba qanun qaydası ilə! Ay, gələcək yox, qalaq, belə mələ alayım. Yox, başqa nə var? Bir də... Ha, ya, saçın... Görünməyə sürmək üçün var. Ona gələ saçın uzun üstəm. Take a moment right here. Feeling like it's out gear. Driving towards the sun with a rose and a gun. Orası geldi. Can? Orası geldi. Haycan? Orası geldi. Ha.
belə məlum olur ki, xalqın gözü bizdir. Maraqlı. Bunun belə falan sözü var da. Yəni, apresi keçir, hesaslar olsun da, yəni. Bir başqa nə var? Kamerasını da səsə çəkir. Bir saçlarından deyir ki, başqa sual var. Cavab vermək istəmişsiniz. Atından da, yəni, yəqin ki. Başqa nə olur? Sizə. Məncə, sümbül saç nəzərdə tutulub deyilir. Başqa bir ürün. Sən nə düşünürsən? O sualı mən verirəm sənin, səncə nə? Ya sağ olun. Sən sümbülü... Nə bilim, burunlu axın sün. Yox, canım. Başqa nə var? Ağzından içdiyi su. Sümbül olanlar var. Saçının teli, örükləri. O saçın teli də çüməndə axanda su. Görürsən, əmrət, çox şey var. Hələ ona görə saçın suyu taxabilər. Hələ hər şey olabilir. Telefon götürdü. Başın. Uşaqda fərasətə bax. Mala dəs sənə. Başqa sizə nə Başın. Mən elə bilirdim ki, bu uşaq düşəcək. Haradan çüvəyi görmüsən deyənib orada? Boynu. Ola məkdir. Boynu var sənə. Hadi bu uşağım uşaq olsun yolasan da. Ağlınıza işinə gəlmiş. Yeah.